Salam, hər vaxtınız xeyir olsun. Mən Mahmudov Telman Ramazanoğlu, Şəki şəhər Bağbanlar küçəsi bina 59 ve mənzil 10-da qeydiyyatdayam. Mən nəzərinizə çatdırım ki, dəfələrlə Kanal 13 vasitəsilə ölkə başçısına müraciət ünvanlamışam. Çox təəssüflər olsun ki, heç bir müraciətimə yəni müsbət rəy verilməyib. Nəinki müsbət, heç mənfi rəy də verilməyib. Yəni düzünü desəm, mən özüm ikinci qrup hərbi xidmətə eləyəm, sağlamlığımı ordu sıralarında itirmişəm. Amma buna baxmayaraq, həyat yoldaşım da gözdən əlildi. İki az yaşlı evladım var. Özüm də ikinci qrup hərbi xidmət dövrü ilə əliləm. Sosial durumum çox ağırdır. Çətin vəziyyət yaşayıram. Yəni, aldığım müamilət bizi qani eləmir. Mən Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubova sentyabr ayının 5-də 2018-ci tarixdə qəbulunda oldum. Həmən zamanda Şəki şəhər üzrə kurator prezident aparatından gəlmişdi. Rüfət müəllimin qəbuluna düşdüm Şəki şəhər icra hakimiyyətində. Mənə söz versə də ki, sənə mənzil köməklik göstərəcək də ən azından sığınacaq. Çox təəssüflər olsun ki, bugün 2019-cu ilin iyul ayının 29-udur. Bugün də getdim qəbuluna, telefon vasitəsilə əlaqə saxladım daxili nömrü ilə. Mənə dedi ki, nə qədər cavab gedəsəm bura, dedim ki, hər pensiyanı alanda usta yola xaçlayıram da gəlirəm geyirəm. Mənə niyə kömək eləmirsiniz? Mənə günahım var, mən ailəvi yataqxanadayam. Ailəm, özüm əziyyət çəkirəm, obşit eldə yaşayırıq. Hə, Şəki şəhər icra hakimiyyətinin başçısının qəbulunda oldum, göndərdi məni yuxarı tərlan müəllim deyən bir məmur var. O da mənə bildirdi ki, bizdə Şəki şəhərində balansımızda, yəni boş ev yoxdur. İndi mən burdan səslənirəm birbaşa ölkə başçısına. Bu məmurlar xalqa xidmət eləmirsə, nəyə maaş alırlar? Kimə xidmət edirlər? Bax, bu nə deməkdir? Mən niyə görə əziyyət çəkməliyəm? Niyə evsiz, eşsiz qalmalıyam? Niyə? Bax, ölkə başçısına ərizə yazıram. Cavab gəlir, mənasız. Baş nazir Novruz Məmmədova, bugün 2019-cu ilin iyul ayının 29-u gedib rəsmən ərizə yazıb vermişəm. Yenə də bilirəm ki, mən köldə qalasıyam, çirədə qalasıyam. Yəni, budur vəziyyət. Yəni, düzdür, hər birimizin borcudur vətənə xidmət eləmək. Amma burdan səslənirəm, ən azından mən də ordu sıralarında xəsarət almışam. Sağlamlığımı itirmişəm. Bir başınızı qaldırın, yuxarıya baxın. Prezidentə yox, prezidentdən də yuxarıda Allaha baxın, cəmada kömək edin. Bu nə dərəcədə doğrudur? Biz niyə əziyyət çəkməliyik? Hara baxır bu millət? Hara baxır bu hökumət? Hara baxır Milli Məclis? Hara baxır bu deputatlar? Qardaş, hər şeyi qaldırırsınız. Bizim niyə görə yaşama haqqımız yoxdur bizim? Biz insan deyilik. Cəmaat əziyyət çəkir. Mən birbaşa burdan səslənirəm ölkə başçısına, Mehriban xanıma. Onların əlinin altında işləyənlərə, yalandan sizə məlumat verənlər var, ha? Ki, cənab prezident, xalqa kömək eləyirik. Biz vətəndaşlar birbaşa sizə deyirik ki, siz xalqa kömək eləmirsiniz. Xalqın qanını içirsiniz, canını alırsınız əlindən. Bir şey olandan polis nə hədəliyisiniz. Mən xahiş edirəm Kanal 13-ün rəhbərliyindən bunu işıqlandırsın. Rəsmən birbaşa ölkə başçısına mənim video danışığım göstərilsin. İminli Rüfət müəllimdən, Şəkinin kuratorundan sorğu aparsın görün. Mən vətəndaş Mahmudov Teymar Ramazanoğlu bir il ərzində neçə dəfə Şəkidən Bakıya cavab getmişəm ki, mənə kömək elə. Niyə kömək eləmir? Mən Zeynal Tağıyevə, ölkə başçısına, köməkçisinə şikayət elədim ki, Rüfət müəllim mənə baxmır şikayətimə. Rüfət müəllim xox gəlir ki, sən deyim, məndən şikayət eləyirsən. Deyəm, mən eləyim, sən mənə kömək eləyəmirsənsə, səndən yuxarıdakından yardım istəməliyəm də. Qardaş, mənə gözdən çox ailəm var, evladım var, iki dənə. Biri qutu sütü yiyir, heç onun pulunu çatdıra bilmirəm, öz pensiyamdan alam. Yoldaşım gözdən əlir, özüm ikinci qrup əlir, ailəvi yataqxanada yaşayıram.
bir evladım da ürək qüsurludur, epilepsiya xəstəsidir. Niyə bu bilə-bilə bizə kömək eləmirlər? Niyə? Mən birbaşa burdan ölkə başçısından səslənirəm. Deputatlar var, o deputatlar Milli Məclisdə qəşəng-qəşəng danışırlar. Onlara səslənirəm ki, arada biz təvədə baxın, cəmaat qırılır. Maaşı ozaq gibi ozaq qoymağına da ölür. Maaşı alanda da burnozdan gəlsin, halallıqla alın. Biz nə qədər əziyyət çəkək? Niyə görə vətənim ola-ola mən kirayələrdə qalmalıyam? Niyə görə? Qardaş, vətəndaşa mənzillə təmin elə. Fiziki qüsurlu ailəyəm. Ordu sıralarında sağlamlığım itirmişəm. İndi işləyənmirəm. Hər acəysən xəstəxanaya pul verdiyi. Niyə verməliyəm? Dövlət mənə pul verir. Dövlət mənə 5 qəpik pul verir. O da gözümə görünmür. Xahiş edirəm, bunu işıqlandırın.